Bugün Bakı İdman Sarayında robot olimpiyadası keçirilib. Sayca ikinci dəfə keçirilən olimpiyadada məktəblilər və universitet tələbələrinin hazırladıqları robot texnikalarının yarışı olub. Bir-birindən fərqli robotların yarışdığı olimpiyada maraqlı görüntülərlə yadda qalıb. Komandanın iştirak etdiyi olimpiyadada qaliblər 4 kateqoriya üzrə müəyyənləşəcək. Yarışın qalibi isə Taylandda keçirilən Dünya Robot Olimpiyadasında iştirak hüququ qazanacaq. İnnovativ layihələrin olduğu olimpiyadada xeyli iddialı komanda var. Sərfatında yararlıdır. İş prinsipi isə toxum və gübrə sərfmək işini asanlaşdırmaqdır. Hədəfimiz budur ki, Tayland ölkəsinə gedək, ölkəmizi orada layiqincə təmsil eləyək və bu gördüyünüz cihazı daha da təkmilləşdirək. Həm toxum, həm ştil, həm də ağac əkilməsində istifadə oluna bilər. Yəni biz bu yarışda qalib gələcəyimizə inanırıq. Robot olimpiyadasında sərgilənən robotlar və qurğular xüsusilə də şagirdlərin hazırladığı bu robotlar əksəriyyəti kənd təsərrüfatı və sosial məqsədlər üçün istifadə olunur. Elə bu robot kimi. Bu nə işə yarayır? Deməli, evsiz heyvanlara yemək verir. Deməli, bu robot heyvanlara yemək də verə bilir, su da verə bilir. Necə işləyir bu məsələ? Deməli, it yaxınlaşır robota, bu düyməyə basır və yemək özü düşür. Deyək ki, deyək ki, it gəldi, amma bu düyməni tapa bilmədi. Əgər it bu düyməni tapa bilmədi, ya öyrəşməni də basmağa, robot avtomatik olaraq özü ona yemək verəcək. Üzmə axıda dərmanlanır və buna görə də yaxşı meyvələr yetişmir. Bizim robotumuz yalnız xəstələri tapır, laboratoriyada DNA-nı tutuşdurur, drona informasiya ötürür, dron gəlir, onu dərmanlayır. Ötən Kostarikada təşkil edilən Dünya Robot Olimpiyadasında ölkəmizi təmsil edən komandalar ilk dəfə iştirak etmələrinə baxmayaraq 71 ölkə arasında 17-ci pillədə qərarlaşdı. Bu il isə istər olimpiyadada iştirak edən iştirakçıların sayının çoxluğu, istərsə də nümayiş olunan robotların unikallığı hər il bu sayəyə yeniyetmə və gənclərin marağının artdığından xəbər verir. 11 müəssisə və 20-dən artıq komanda iştirak etdiyi halda bugün 20-dən artıq tədris müəssisəsi və eyni zamanda 50-yə yaxın komanda iştirak edir. İki dəfədən artıq olaraq iştirakçılarımızın sayı artır.